falan. Nasıl demek istiyorsunuz? Evvela bizim dilimiz çok zengin dildi. Ama biz nice danışırız, bu tamam başka bir problemdi. Yaxşı danışmak için, lakanik danışmak için, nice derler epitetlerle danışmak için dil mühiti lazımdı. Bu başlayır aileden. Bu müəllimi desen ki... Brilliant hanım. Bəli, aileden başlayır. Ailede valideyn nece danışırsa, uşaq onu dərhal götürür. Bu aksiyom adı, bunu biz hamımız bilirik. Bunun ikinci mərhələsi gəlir bağçaya. Bağçada da çok təəssüf ki, bizim... Belə demə, bəzi bağça o tərbiyəçiləri rus dillidirlər. Mən 10 il ixtisas artırmada... Allah verdi mənim, mən çox xahiş edirəm, rus dili məsələsində qalmayaq. Yəni, yo, mən ötəri deyirəm, mən bilirəm, qalmayaq. Bu şapalığa gəlir. Gəlin, başqa bir şeydən danışaq ki, bizim hər bir orta statistik Azərbaycanlının danışığında neçə min söz var? Əvvələ bizim 10-12 min işlək sözümüz var.